Hamınıza salam, kanalıma hoş gəlmişsiniz. Bu həftə də növbəti bir video ilə qarşınızdayam. Əslində bu dəqiqə, bu saniyələrdə, bu saatlarda burada olmalı deyildim. Hətta evdə olmalı deyildim. Nəyə görə evdə olmalı deyildim? Çünki neçə vaxtı təxminən bir 5-6 rəfiqəm var ki, onlarla xeyli vaxtı görüşmürəm. Belə bir öz aramızda söz demişdik ki, yəni bu tətil gələndə hamımız bir yerdə görüşəcəyik. Tətil vaxtı çox baş qarışıqlıqları olur. İnsanları tapmaq da çətin olur. Necə ki dərs vaxtında olur, birinin kursu olur, birinin dərsi olur, birinin işi olur. Tətildə də eyni şeylər olur. Biri qonaq gedir, birinə qonaq gəlir. Tam olaraq buna razıyam, çünki mən də o vəziyyətdəyim. Amma məsələ nədir? Bugün üçün tam olaraq 5 nəfərə, həqiqətən bax tam olaraq 5 nəfərə yazmışdım, 5 nəfərə. Rəfiqəmin biri dedi ki, alınır, sonra gördü ki, yox alınmır, qonaq getməlidir. Biri ümumiyyətlə başdan demişdi ki, alınmır. Biri də bugün səhər, yəni bugün səhər bir görüm yazıb ki, uca mən hazırlaşmağa başlayıram, yazıb ki, alınmır. Uzun sözün qısası. Ona görə də mən fikirləşdim ki, bəli, bugün mən sizinlə vaxt keçirərəm, sizinlə danışaram, sizinlə söhbət edərəm. Siz varsınız. Nədən danışmaq istəyirəm? Son vaxtlar çox aktual bir gündəmdə olan bir mövzudur. Belə deyək də, Pinterest lifestyle, Pinterest həyat tərzi. Bu o qədər abardılıb ki, əvvəlcə xəbərdarlığı verirəm. Onu demək istəyirəm ki, bu dəqiqə bu videoya baxan təbii ki də çoxlu sayda bu həyat tərzini sevən, bu həyat tərzini yaşayan, yəni mənimlə razılaşmayan insanlar ola bilər. Təbii ki də, hamımızın fikirləri eyni ola bilməz. Mən demirəm ki, bu doğru fikirdir. Sadəcə mən öz fikirlərimi bildirmək istəyirəm. Və aranızda mənim kimi düşünən varmı, onu da bilmək istəyirəm. Çünki mütləq şərhlərdə yazın. Bu Pinterest lifestyle, Pinterest həyat tərzini o qədər abartıblar. Bu estetik, aesthetic life, Pinterest life bunu o qədər şişirdiblər ki, artıq insanlar o həyatı yaşamırsa bir növ, yəni normal həyat yaşamayan insan kimi sayılır. Yəni normal həyat tərzi bundan ibarətdir. Bilirsiniz mən nədən danışıram, amma yenə də bir-iki dənə sizə burada o həyat tərzinə aid şeylər göstərmək istəyirəm. Hər səhər duranda mütləq şəkildə Starbucks-dan kofeini içib, sonra idmanla məşğul olub. Məsələn, idmanla məşğul olmaq yaxşı bir şeydir, okey. Kofe də yəni normal bir şeydir. Bunlar hamısı aralıqdan normal şeylərdir. Kofeini iç, dərinə qulluq elə, otağını təmizlə. Yəni bu həyat normal əslində bir həyat. Amma bunu o qədər çərçivəyə salıb yaşayırlar ki, yəni sanki həyat bundan ibarət olmalıdır. Hər səhər detoksunu içməlisən, mütləq hər səhər durub o idmanı eləməlisən, mütləq hər səhər tərtizdən durub, yəni journal deyirlər, jurnal, gündəlik tutmaq çox qəşəng bir şeydir, ayrı bir şey olaraq. Bunların hamısını bir insan yaradıblar bu xüsusiyyətlərin hamısına. Smoothiesini içməlidir, ardınca idmanını eləməlidir, ondan sonra gecə Starbucks-dan kofesini alacaq, kofesini içəcək, sonra MacBook-unu götürəcək, işləyirsə işə aid, dərsə dərsə aid bir şey götürüb ya Starbucks-a gedəcək, ya burada evində oturub yulaf əzməsi ilə yeməyini yiyəcək. Ondan sonra dəri qulluğuna keçəcək. Dəri qulluğunda da yəni bir 15 plus steplər, addımlar var da. Birinci nəyə çəkir, üstündən nəyə çəkir, üstündən nəyə çəkir, üstündən nəyə çəkir. O qədər şeylər vurur ki, sonra clean girl make-up-ını eləyəcək. Nə bilim, sifəti parıldayacaq falan filan. Hər səhər o yadına çağırdı ki, mütləq kofesini içəcək, gün doğumuna baxacaq. Ondan sonra axşam yenə gün batımını izləyəcək. Sonra biraz kitab oxuyacaq. Bunlar yenə demək, hamısı mükəmməl bir həyat tərzidir. Yəni bunların hamısını eləmək mümkündür. Amma bunu ideallaşdırıb standartlaşdırılmış bir həyat tərzi mənim fikrimcə normal bir şey deyil. Bədən quruluşu belə olmalı, saçı belə olmalı, saçının rəngi belə olmalı, sifəti belə olmalı, burnu balaca olmalı. Bilmirəm, yəni kiprikləri uzun olmalıdır. Bu artıq abardılır. Bu artıq belə deyək ki, doğrudan cızığından çıxır. Bir yerə qədər yaxşıdır, yaxşı özümüzə nələrsə vərdiş eləyə bilərik, hə, kitab oxumağı, idman eləməyi, sağlam qidalanmağı, mütləq sağlam qidalanacaq. Bu insan bircə dəfə də olsa burger yemirdi, ancaq yulaf əzməsi, yaşıl alma, yəni bir yerə qədər dözmək olar. Amma artıq insanların xarici görünüşü ilə də əlaqədar olanda artıq yəni bu düzgün gəlib çıxmır. Geyimlərə qədər yəni standartlaşdırıblar, bu tərzdə geyinməlidir, estetik qız nə geyinər, estetik qız nə bijuteriyalardan istifadə eləyər. Hamımız dərs oxuyuruq, hamımız imtahanlara hazırlaşırıq, o estetikliklə onu eləmirik, yəni o deməkdir ki, biz ona normal insan deyilik. Geyim tərzinə də yeri gələndə, saç rənginə də gələndə, kiməsə yaraşan o blond, yəni sarı rəngimi və yaxud da ki qara rəng hansısa birinə yaraşa bilər, amma digərinə yaraşmaya bilər. Bu o demək deyil ki, bu mütləq belə olmalıdır. Əgər estetik, nə bilim, clean girl, nə bilim, Pinterest life bu deməkdir. Bu həyat tərzi nə dərəcədə realistdir? Çoxlu influencerlər, çoxlu youtuberlər də var ki, mən xarici nəzərə tuturam, çox görürəm. Tam olaraq baxıb deyirlər ki, bu insan bu həyat tərzini yaşayır, bunu necə bacarıb? Problem də bilirsiniz nədir? Bu insan bu həyat tərzini yaşaya bilər. Ola bilsin ki, onun həyatı odur. Deyək ki, lap odur, bizə nə var? O demək deyil ki, bu həyat standart həyat tərzidir və hamı belə olmalıdır. Biz o insanların həyat tərzini sadəcə baxa bilərik. Amma problem o zaman yaranır ki, artıq biz başlayırıq o həyat tərzləri ilə öz həyat tərzimizi müqayisə eləməyə. Və mən belə görünmürəm, mən bunu yemirəm, mən belə geyinmirəm. Sanki doğru oldu və biz ondan fərqli nəsə eləyiriksə deməli yanlış bizik. Belə bir şey yoxdur mənim fikrimcə, belə bir şey həqiqətən də ola da bilməz. Çünki
hamının şəxsi fikir var, hamının şəxsi həyat tərzi var. Bir də bir söz deyim, hamı bir-birinə oxşasa, hamı eyni fikirdə olsa, hamı eyni xarici görünüşdə, hamının həyat tərzi eyni. Bu həyatda yəni bu həyat olmalıdır ki, hamı eyni, inkubator hücrəsi kimi hamı eyni gedib. Belə bir şey düzgün deyil. Ona görə də bunun insanlara baxıb həyatımızı müqayisə etmək düzgün deyil. Biz hətta belə də bilməliyik, çünki sosial media çox aldadıcıdır əslində, çox fake-dir, çox saxtadır. O insanın o həyat tərzini yaşaması da hələ sual altındadır. Kim əminliyə deyir ki, orada həm bir dənə reel-də və yaxud da ki, storiesində o smoothie-ni göstərir, onu axıra qədər içir, bəlkə tullur o tərəfə gedir, burger yiyir. Məsəl üçün deyirəm, hər şey ola bilər. Ona görə də gəlin belə şeylərə aldanmayaq. Saxta həyat tərzindən özümüzü aldatmağa çalışmayaq. Və elə bir həyat tərzi olmayanda ya fərqliliklərimiz olanda da ona görə durub depressiyaya düşmək. Belə deyək, bizim özümüzün hamımızın işi, gücü, məsəl üçün imtahana hazırlaşanlar var, qəbul imtahanına hazırlaşanlar var. Mən universitetdə oxuyuram, universitet imtahanlarına hazırlaşıram. Universitetdə yəni dərslərə hazırlaşırsan, zaten oturub bunların hamısıyla oynamağa insanın vaxtı da çatmaz. Məsələn, mən səhər tezdən səhər neçədəsə də bu dinliyi qoşuram. Səhər tezdən durmuşam ki, qaçmalıyam universitetə. Yox, mən baxıram, hə, neyim? Biraz mənzərəyə baxım, biraz kofe içim, biraz idman eləyim. Sonra başlayım journaling, hə, meditasiya şeyləri eləyim, şamları yandırım. Hə, onu deməmişəm, hələ səhərlər şamlar yandırmaq falan, hə, günüm belə. Bunların hamısını eləmək sizcə mümkündür? Bunların hamısını siz kimə eləyə bilər? Yəni, heç bir işi gücü yoxdur, sadəcə oturub evdə 7-24, oxumur. İşi yoxdur, yəni necə yaşayır onu da bilmirəm. Evdə də oturub belə sərt izən baxır, aha, saat 6-da durum, biraz günə baxım, sonra smoothie içim, nə bilim, şamımı yandırım, journaling eləyim. Sərt izən gəl realist həyata baxaq da, yəni məncə çoxunuzda da belədir. Sərt izən oyanırıq, neynirik? Qaça-qaça ilk işimiz olur ki, biz gecikirik. İstər kimsə də dərsə gedir, kimsə hazırlığa gedir, kimsə nə bilim, universitetə gedir, işə gedir, beynimizdəki odur ki, bir dənə gecikməyək. Yolda tıxaca, probkaya düşürsən, istər-istəməz. İstər maşınla gedən olsun, istər avtobusla, nə bilim, taksi ilə, nə bilim, metro ilə, bu hamısı budur. Gedirsən ora, tapışıqları verirsən, nə bilim, neynirsən. Üstünə bir yük, ağırlıq götürüb təzdən gəlsin evə. Çünki işdəsənsə yorulmuşsan, dərsdəsənsə də ki, əlavə tapışıqlar veriblər, onları yazmalısan və hətta orada da yorulmuşsan. Sonra evə gəlsən, o halda olursan ki, biraz dincəlmək istəsən, amma o da vaxtın yoxdur. Çünki yenə dərslərin var, və yaxud yenə işlərin var. Həyat belə gedir. Bu estetik həyat səhər tezdən durdum, üz baxımı bir saat vaxt xərclədim, yarım saat idman elədim, bir saat jurnal yazdım, yarım saat şam yandırdım, mahnı qulaq asdım, meditasiya elədim. Sonra axşam vaxtı gəlir, indi axşam rutini başlayır, səhər rutini gedir axşam. Realist gəlirsə, mənə gəlmir. Neysə, bu qədər şərhlərdə sizin fikirlərinizi gözləyəcəm, çünki doğrudan da mənə maraqlıdır. Bu tipdi öz rəfiqələrimlə falan da danışmışam. Onlar da yəni bu fikirlərdir. Ona görə də şərhlərdə fikirlərinizi gözləyəcəm. Hamınız yazın, yəni fikriniz nədir? Razılaşın. Deyin ki, mən də razıyam. Razılaşmayın, deyin ki, sən səhv deyirsən. Yəni mənim fikrimcə bu həyat normal həyatdır və hamı bu həyatı yaşamalıdır. Bilmirəm. Şərhlərdə gözləyəcəm. Sizlə söhbət elədim, çox xoş oldu. Gördüyünüz kimi rəfiqələrimlə ətrafım hal-hazırda dolu olduğu üçün sizlə çox danışa bilmədim. Neyse olsun, bugün də sizinlə danışdıq. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər videonu bəyəndinizsə, kanalımı bəyəndinizsə, yəni kanalımdakı bütün videolara baxıb sonra qərar verə bilərsiniz. Videonu bəyənməyi unutmayın və ən əsası kanala abunə olmağı unutmayın ki, hər həftə yeni videoları görmək şansınız olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, növbəti videoda görüşmək ümidi ilə. Hələlik.